Hamınız hoş geldiniz. Azerbaycan edebiyatının, medeniyetinin, ince sənətinin çok sevimli övladları. Dövr elə bir dövrdür ki, medeniyetə, ince sənətə sevgi biraz sozalıb, biraz azalıb. Nə yaxşı ki sizler varsınız bugün poeziyamızda ilk kitabıyla. Öyle deyim. İlk kitabıyla okucuları, poeziyacıları salamlayan Mütalib Tahiroğlu'nun kitab təqdimatına yarışmışız. Möhtəşəm Azər Kitab Mərkəzində. Öncə hamının adından Mütalib müəllim, səni təbrik edirəm. Mütalib müəllim, gözəl dostumuz, şair, Qarabağ veteranı. Öncə səni təbrik edirəm Müzəffər qələbəmizlə. Bu Müzəffər qələbəni ölkəmiz üçün, vətənimiz üçün, xalqımız üçün təmin edən bu yaxınlarda 2 gün öncə ad günü gübrəyə olan hörmətli prezidentimizi də sizin adınızdan təbrik edirəm. Çünki millətimizə, yurdumuza bu sevinci yaşadan oldu. Sən bir Qarabağ veteranı kimi, əlili kimi, bir Qarabağlı kimi, ən əsası bir Azərbaycanlı kimi həmişə hamı tərəfindən sevilmişsin. O, hər kişinin hünəri deyil. Mən də bu dostlar adına səni təbrik edirəm. Bir kitabın mübarək olsun. Bizim hörmətli Günay xanım bu kitabın redaktoru Günay Ümit deyir ki, gələn qonaqlar sakit olsun. Deyirəm ki, bu cəmiyyəti xarakterində də elə danışmaq yerində. Durub ayağa danışmaz. Nə küçədə danışmaz, ancaq evində danışar, bir də dostların yanında danışar. Mənə elə gəlir ki, danışmaq gözəldir, amma dinləmək ondan da gözəldir. Bir daha hamınız hoş gəlmişsiniz. Mütalib Tahiroğlu Bakıda anadan olub, amma Qubadlı torpağının oğludur. Gözlərin aydın olsun. Bilirsən, iki cür işıq var da sənin kitabın, bu gözəl kitab. Bir udumlu işıq, çox obrazlı deyildi. Bununla belə sən özün işığı olmalısın. Ürəyinin işığı hamıya çatır, valla. Allah məmləkətimizi, yurdumuzu qorusun. İndisə keçirin ədəbiyyata, siyasatla tutarsın. Əziz dostlar, bugün Mütalib müəllimin poeziya işığına çox dəyərli söz adamları yaşıyor. Özü də ən önəmlisi odur ki, bütün ölkəmizin bütün bölgələrini burada təmsil edən qələm şairləri var. Bundan sonra danışanları cərimə edəcəm ya da otağından çıxaracağım. Mən ilk sözü çıxış üçün Azərbaycan ədəbiyyatının çox görkəmli nümayəndəsi, Azərbaycan yazıçılar bir idarə heyəti üzvü, Azərbaycan jurnalının poeziya şöbəsinin müdiri, görkəmli şair Qəşəm Nəzəfzadəyə verirəm. Qəşəm müəllim, buyur. Mənə elə gəlir ki, ilk sözü sənə gəlməli. Təşəkkür edirəm. Mən hamınızı salamlayıram. Mütalib Tahiroğlu mən çoxdan tanıdırım. Şəkilləriniz də var çoxlu. Həmçinin xatırladır bizə. Facebook xatırladır. Mən də böyle onu yenidən paylaşıram. Bir dəfə mən balaca oğlum sual dedi ki, ata gözümü yumaram, qalarsınız qaranlıqda siz. Uşaq elə bilirdi göz gözü yummaqla hamı qaranlıqda qalır. Böyle iki nəvəm, Aysu və Ayşe yolla gedəndə ilk bunlara zulur. Bu balacalarda birinin 3 yaşı var, birinin 4. 4 yaşında olan balacaya deyir ki, gözünü yub ilk qaranlıqda qalsın. Ve doğrudan da bir insanlar var ki, vicdanı verir ləkəlidir, verir şikəsdir. Amma elə gözlənəlilər var ki, tam işıqlıdır. Elə görənlər var ki, kordur. Elə gözlənəlilər var ki, işıqlıdır və burada mənim əziz dostum, gözəl şairimiz kimi pasataş şöylə də iştirak edir. Ona da buradan salamlayıram və deyirəm ki, Xatirə xanımı deyəcəyim ki, Kiyev qalaşı ki, mən çox istəmirəm. Bu da bir zarf var. Mütalibə mən çox istəyirəm. Axşam internetdə axtarışlar verdi vaxtda və bugün bu dekabr ayının 10 ad günü olur. Bəncə kitabın ad günüdür.
Özü çok zarfatçı bir olanmış. Kızdan ayrı göze zarfat deri değil, adamın ağzını suya atır. Çok sen bu olan, çok sen bu olan. Diyelim ki beni nedir görürsen, beni nedir görürsen, deyir ki, bu beni tesbir eder, görüp olduğum kimi görür. Diyelim güneş yanındadır, diyelim ben güneşi görürüm. Bir defa benim yanıma Azerbaycan jurnalına gözden eliler gelmişti, o baş galip ve bir defa onların hakkında bir yazı yazdığında hatta güneşe yazılmış nikab. Ve onların hepsi gelirler benim yanıma ve şiirler de çap edirdim. İnşallah müfazimde şiirleri göndereceğiz, çap edeceğiz. İndi ben hemşe buna karşı çıkmışam, bir hisse karşı. İndi öyle Nalan Fümbet kızının kitabına təqdimatıydı, hamı başladı onun həkimliyindən, yaracılı yaddan çıxdı. Paşakalı Nur tədbir olur, hamı danışır onun həkimliyindən, şahidli yaddan çıxdı. Doğru Nurəllin tədbir olur, hamı başlayır onun yenə həkimliyindən. Amma əsas yaracılıqdır və talibin də doğrudan da arxasında dayanan bir yaracılığı var. O bir udum ışıq deyir, bir udum, udumluq ışıq deyir, bir udum ışıq deyisiydi, bu ışığın arkası var. Ama bir udumluk ışık deyirse, bu ışığın evvel ve nakliyle olanı bu. Bir udumluktur. Ama bir udum ışık deseydi, onun arkasında üç göklerini görmeyi vardı ve cuman etmeyi vardı ki bu ışığın arkası var. Ve bu ile poeziyanın özü de. Adın özü sana büyük bir poeziya ihtiva edir ve onu gösterir. Sonra gel sana bir de könül verim. Yaxşı deyim, gönül fikirlerim. Gel sənə bir də könül verim, bu şehirdə başdan gəlin. Bunu kim arzulandı? Kim arzulandı? Mən yaxşı illərimdə tələbə yoldaşımı sevirdim. Hər dəfə bir növsanın çıxanda üzə, yəni onu xətirlə deyəndə. Aradan da üç il keçmişdi. Həmişə istəyirdim ki, kaş hər şey birinci başlayır. Hamın həyatında vardı ya bunu, hamın həyatında var. Bir də ilə başlayıb, bir də növsanım olmasın, bir də küsurum olmasın. Ve mütalim sevir kamilleşen şair. Sevgi adamı kamilleştirir. Sevgisiz adam bütün yaşlarında kasaptır, kasırdır. Allah'ın bedbahtır, bedbahtır. Ama seven adam güzel olur, saf olur, temizlenir. Yine. O zaman bir Hikmetler Hazinesi kitabı var. Ben onu redakt edemişim. 600 sayfa kitabı. Hint filozofu. Bu deyir ki Allah karanlıktadır. Biz o zaman Allah'ı görürüz. Allah'ı biz o zaman görürük ki, sesimiz olmuş, egomuz olmuş, düşüncemiz olmuş, görmürük, danışmırıq ve onda biz Allah'a qovuşur. Hatta onlar gidip meşədə aylarla gözlerini açmırlarmış, yumurlarmış ki, karanlıkta kalsınmış. Danışmırlarmış ki, dillerini tutulsun. Düşünün, ego insanı məhv edən, en büyük məhv edən şey. Ego insanı xəstələndirir, tərziyi, ürəklə səhiyyələr. Və bu mənada mütalim egosuz şair, egosuz şairdir və onunla çox da söhbət gerələmişəm və buradakı şiirləri də. Hətta onun bir şiiri var ki, bir dəstə adamın şiirlərində sən unutmağa gəlirəm. İnsan nə vaxt unudur, öləndə. Bir dəstə adamın şiirlərində. Və bu şiir söhbəti mənim üçün bayıqlı bir şiirdir. Zakir Fəhrinin bir şiiri var. Yer silkələnsən, çiğnimə yüz tabut düşər. Sən bilirsiniz, hamımızın çiğnində bir tabut var. İndi olmasa biz onu namaz aparacaq. Hamımızın çiğnində tabut yaşayır. Tabutun ağırlığı yaşayır. Atamızı aparmışım, aparmışam mən. Anamı aparmışam mən. Və mən də kimisə çiğnində gedəcəyir. Və Rəsulullahın da bir şiiri var ki, mən xoşbəxt ola bilərdim, tabutu özüm aparmışsaydım. Tabutun özü bir payıydı bir şiir. Və burada mən qeydlər eləmişəm, çoxlu şiirləri var əziz dostumun. Nən, bax çox almaq istəmirəm. Palayar, sənə də təşəkkür edirəm. Cümay hanıma da təşəkkür edirəm. Kitabı redaktorudur. Və Talib, sən gözəl şairsən, sən gözəl dostsan. Sən hamının tədbirinə gəlmişsən, hamının tədbirinə gəlmişsən. Sənin dostların da sağ olsunlar, sənə kömək edirlər, gəlirlər. Sən hamımızdan yaxşı görürsən, sən hamımızdan yaxşı düşünürsən. Qalış, sənə eşq olsun, sən qobatlı torpağındasan, sənin vətənin mübarək olsun, sən vətən uğrunda gözlərinin işığı verirsən. O, sənin gözlərinin işığı, bu sevgi olsun, vətən olsun, Azərbaycan olsun, Azərbaycanın gövrü olsun. Öpürəm səni, bağırma basına. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Gözəl şair.
sizin hamınızdan bir xahişim var ki, çıxışda qəşəm müəllimə ola, qəşəm müəllim payızlanğın ağsaqqalı ola. Çıxışda qısa olsun. Konkret ya kitabından bir şey deyin, ya da necə tanısın onu. Yəni, çünki saat 2-də tədbir bitməlidir. İndi bir klipin səslənir də sən. Buyursunlar, kim verəcək onu, buyursun. Elə bugün kimi xəyalımdasan, ay gülüşü göyçək, kədərim, şənim, ipək saçlarından sevgi qoxusu, qalıb əllərimin yadında mənim. Sən hardan biləydin, səadətimin elə faciəsi, fəlakəti sən. Sən hardan biləydin bu kör rəssamın ömür kətanının portreti sən. Daha gündüzümdə sən yoxsan artıq. İndi ki bilirsən həqiqəti də şirin sözlərində gecələdiyim kör imiş körlərin məhəbbəti də. Əvvəldən bu yuxu düz yozulmadı. Ayrılıq vədiymiş elə bu röya. Bəlkə də bir udum işıqdın elə. Yumdun gözlərini. Qaraldı dünyam. Günay Ümit. Təşəkkür edirəm. Bunu bağlamısınız? Nə deyəndə yox, yürəm. Görürüm, sən təcrübəm var, yox. Yox, təcrübəm yoxdur. Çox sağ ol, təşəkkür edirəm, Balay Rəhmət. Elə məclislər var ki, orada boğazdan yuxarı danışmaq olmur. Yəni, Mütali Tahiroğlu da mənə bilirəm ki, hamımız təmiyyətlə bələdir. Bir söz var, deyir, ümidini itirən adam hər şeyini itirmiş olur. Mən düşünürəm ki, Mütahir Tahiroğlu ümidini itirməyənlərdəndir ki, bugün də onun ümidi kitabı ilə gəlir, bizim görüşümüzə. Bir də onu deyim ki, Mütalib çox arxain adamdır və bu arxainlığı onu gətirib iganəliyə çıxardır, hansı ki, biz onu təkid eləməsək, bir o kitab çıxartmaq istəmirdik, fikirdə də yox idi. Mütahir Tahiroğlu'nun və onun şehirləri mənə bələtdə, onun haqqında çox şey danışmaq olar. Mən uzatmaq istəmirəm. Sözümün yekununda Mütahir Tahiroğlu'nu təbrik eləmək istəyirəm. Oxunaqlı olsun, uğurlu olsun. Günər xanım, sağ olun. Mütahir hər dəfə sağ ol elə deyir məni ağlamaq üzrə. Canlı deyir, kardeşim. Sən bütün sağollara layiq olursan. Çünki bu vətənin ən böyük xidməti sən eləmsən. Bayaq dedik ki, kiyə kimi. Mənə elə gəlir bu Azər İktabı rəhbərliyi sənə nəzərə alan bir yarım saatda əlavə edir. Bu yurt üçün, bu torpaq üçün canından keçən oğulları rəhbərimiz necə dəyərləndirirsə, mən bunu dəyərləndirməlidir. Bir daha təşəkkür edirəm bu məqamda. Mən bu məclisdə həm də ona görə zövq alıram ki, bütün bölgələr, bu şehrimizin bütün bölgələri, Azərbaycan şehri qütübləşib, Azərbaycan ədəbiyyatı qütübləşib, dəstəbazların əlindədir. Sən bəxtəvər olansan ki, hamını yığmışsan bura, bütün dəstələrin nümayəndələri buradadır. Amma buna rəğmən bir şey də deyim ki, sizə çox qəribədir, qəşəm mənim. Siz həm yazıçılar bilirik bir funksiyoneri kimi idarə edir. Siz təsəvvür edin, yazarlar yazıçılar birinin qırağa gedir. Bütün tədbirlər profesorların, halk şairlərinin tədbirləri burada keçirilir. Mən bir yazıçıların üzvü kimi hərdən düşünürəm ki, niyə belə olmalıdır? Biz bütün ədəbi gəncliyin və bu Qarabağ veteranının tədbiri orada keçirilməliydik. Doğrudan bu bizim borcumuzdur. Niyə belə bura pul ödəsin? Bu mənim şəxsi fikrimdir. İndisə sözü bizim Kiviyə veririk. Biz siz o bütün titullarda üstün bir şairdir. Elə deyil ki,
Hadi de sen filan kez filan kez öyle iletmeyiler çözer. Buyur kardeş yakın gel. Sen bağırma basıram. Şimdi burada dediler ki güya birinci kitabında birinci değil. Onun Kader Paşa Ivan ön sözüyle yazılan cümletten gelen işir almanakında hayli şeyi çıkıyor. Az kadar bu kitabın yazısı. Almanak bizi onun için... Yok kulağı asla. Orada kitabın yazısı kadar şeyini getmişler ya kitap gibi şey. Çünkü bunun kendine terk edebilen yok. O geniş bir kıyaslı Sosyal Tehnet Nazirli terkimatı olursa da ne bu kitap terkimatı. Ona göre de bizim bu güzel oğlan her şeyi öz üyeyle görür, öz düşüncesiyle görür. Onun her bir şiiri öz avtografıdır. Ve ben çok sevinirim ki Fikret Mursakulov, Famil Hacısoy gibi şairlerden sonra bizim Gözden Erlilerin böyle bir güzel şairi var. Güzelliğin seninle bir yerde yaşasın. O güzelliği sana daha yeni şeyler yazasın. Var ol ve bil ki senin yanında. Sen kanka et bana. Teşekkür ederim. Onun şehrinde bir tercümeyi de kardeşim. Adam bizim gelirdi. Bilirsin, Eşen Merhaba güzel bir söz dedi. Bugün Azerbaycan'da kalem adamlarının sosyal vəziyyətindən tutduğu statüstan həmişə sitat gətirilir. Biri həkim, biri prokurordur, biri sadə vətən oldu. Bu vətənə canın fəda etmiş bir qəhrəmanımız deyil. İstəyirəm onun misralarının bir iki nəsəsini oxuyayım. Kim olursan sən o, istəyir xalq şairi. Xalq şairi var, bir də misrası yox. Elə də öyrək əcəm. Titulları olanların, sən yaxşı şairsən, o mənədəki səmimisən. Kəşf eləməm səni, səmimisən. Özü də yaxşı sevə bilirsən. Xoşum gəlir bundan. Bu mənim son anım, son nəfəsimdir. Çağırın qayğıma qalanım gəlsin. Bu fani dünyada odur yığdığım. Bütün var dövlətim olanım gəlsin. Və yaxşı şeydir, tamam? Belə sevərlər. Şairlər var, şeirini oxuyursan, maqqaşla götürüb kimdikir. Zalim balası, əli... Yəni burada ikinci özü dedi, qoy gəlsin əlimi, əlini sinəmə qoysun, əli ilə sinəmdə dərd səri qoysun. Düşdüyüm bu halı yalnız o duysun, başına bir kərə dolan gəlsin. Əsas məsələ odur. Mən bu səmimiyyətə görə səni almışdıram. Hayır, kəşfin zatın yoxdur, amma sənin poetik səmimiyyətin var. Şairlik səmimiyyət qoruyacaq. Bütün kəşflər hamısı gedəcək. Səmimiyyət şairin birinci silahıdır. Mən sözü bizim gözəl şairəmiz. Həm qəzəl janrında, həm modern, nə bilim, klasik janr şeirlər yazan poeziyamızın cənub mirvarısı Xatirə Xatuna söz verirəm. Buyurun. Qarşıdan gələn xeyriniz mübarək olsun. Sizə bu sözdə razı deyiləm. İlk qarşıdan gələdi, arzadan gəlib çatmaz ki. Amma nəsə belə deyilir, qarşıdan gələr, yeniniz mübarək olsun. Mütarib haqqında danışmaq həm asan dəmdə çətindir. Ona görə asandır ki, biz onu bir dost kimi, bir nə bilim, yaxın dəmdən kimi tanıyırıq. Mütarib pozitiv, xoş söhbət, xoş niyyətli bir adamdır, dostdur. Və mən bəzən elə adamlar görürəm ki, ətrafımda, çevrəmdə hər şeyi var. Sözün bütün mənalarında hər şeyi var, amma ümidi yoxdur. Bir damla niçbirliyi yoxdur. Və mən istəyərdim ki, o adamlar mütəlliflə bir saat həm söhbət olsunlar. Çox rəq bir saat həm söhbət olsunlar. Biz bayaq burada işıq, nə bilim, göz falan məsələlərinə bir neçə məndən qabaq çıxış eləyəndə toxundu. Mən düşünürəm ki, mütəllif bəlkə bizdən daha yaxşı görür. Əslində, mən düşünmürəm, bunu siz hamınız, bəlkə siz də elə düşünürsünüz. Deyirlər, şairlər Allaha yaxın adamlardır, amma bu məna, bu mütəlif bizdən bir addım daha yaxındır. Çünki tarih ondan görmək imkanını alıbsa da əvəzində belə gözəl böyük qəlb verir, bu cür gözəl qələm verir. Mütəlif bütün şeirlərində özüdür, səmimidir, içdəndir. Bəlkə kimsə yazmaq xatirinə yazır, amma mən mütəlifi yazmaq xatirinə yazan bir şair kimi görmürəm, bilirəm ki, o ürəyini nöşmürəm. Bəlkə olur ki, gecə yarısı durub yazıb, sonradan yazdığını oxuyub ki, mən nə yazmışam, sözümdə xəbəri olmadan.
Mütalip dostumuza bundan sonraki işlerde uğurlar arzuluyorum ve arzu edirəm ki, biz Mütalip'in bundan sonraki kitabının təqdimatında Mütalip bizi şəxsən özü görsün, özü çağırsın, Adbağat bizi dəvət eləsin, Adbağat da inci səsimizdən tanıdığı kimi, üzümüzdən də tanısın. Bunun böyük əlində heç bir möcüzə gizli qalmayan, heç bir möcüzənin çarəsi olmayan Allah'tan arzu edirəm. Teşekkür ederim. Fatma Hanım, çok sağ olun. Böyle işten, böyle işte, böyle çıkışlar edin, işte. Çıkışlar alanı için görsün. Teşekkür ederim. Ben şimdi, valla bir terörde gelerek derler hanım söz yerine. Burada bütün şairler söz alacak. Şimdi seçtiğim sözü Aysel Hanım var. Aysel Hanımlarımızın en şapayı. Ömrünün yoldaşıyla kim gelirse koşa çıkış edecek. Bak böyle. Ağzınızı sağlayıram. Ben hemşe taşlar beraber böyle sevgililer ağırda dost çevirem. Çok sevgiliyem. Mütalip şairi oğlu hakkında bizim amcamızdır. Ve bir güzel şahsiyetle tanış olduğum için ben de çok hoşlandım. Yani o bizim birinci Qarabağ döyüşünde iştirak edeyim. Bu qalbın nəsibətiylə mən onu təbrik edirəm. Öz doğma elvanı, babasına qayıtacağım inşallah. Poeziyada onun getdiyi yolda mənə gəlir ki, uğurludur. Burada mən köhnə dostlarımdan Qəşəm müəllimdə iştirak edeyim. Biz onunla ədəbiyyatda 98-90-cı illərdə bir yerdə olmuşuq. O dövrlərdə mən bayaq Qəşəm müəllimə dedim, o vaxtı şair tutduğu idi, o da mənlə razılaşdı. Çox az insanları toplaya bilirdi bir çərçivədə görüşməyə, Fərvanə ədəb müəllisində. Həmin şairlər, onun bir qismi burada iştirak edir. Birinci poeziyada adımlamaq asan deyil. Şairlər çoxdur, amma inkişaf edir, əsr poeziyada inkişaf edir. Tarık Tahir oğlu, sənə uğurlar arzu edirəm, əziz qardaş. Təşəkkür edirəm. Olduğun kimi qal, səni səmimiyyətlə edirəm. Səni çox istəyirik, mənə gəlir ki, bu sevgi burada yaşanların hamısında var. Uğurlu olsun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Bu gözəl gündə, çünki sözün ışığına yapışmaq məncə əncə gözəllikdir. Mütalib, sən o qədər ışığılsan ki, mən öpürəm ki, burada hər kəsin işığı, yəni səndən alır. Sən çox istəyirəm, bilirsən. İlk dəfədən məlum mehriman düşməndir. Birinci mütalibəmiz dalaşaraq dostlaşmışıq. Çox böyük formada dalaşmışdı. Mütalib Facebookda hər kəsi öldürürdü. Yazıdı, plan kəs rəhmətə gəlir. Mən də inanmışdım və böyük bir sarsıntı keçirmişdim. İnan sonra yalan olduğunu, zarfat olduğunu işləndə az qaldı ki, mütalib ölçürüm. Sonra onunla möhkəm dostluğumuz başladı. O gündən də adımız qalıb mehriban düşmən. O mənə mehriban düşmən deyir mən ona. Mən sənə arzularım boyu canlanma arzulayıram. Sən çox istəyirəm. Qısa konkret deyəcəm ki, bundan sonra həyatında da hər zaman yanındayam bir bacın kimi. Nə vaxt, bütün arzulayıram ki, boş günlərin olsun, evladımın boş içində, bütün gözəl günlərində. Allah sənə heç bir gün nəsib eləməsin, hər zaman yanındayam və bir şeirində deyirsən ki, mənə darıxıram demə, göh yer ilə, göh göy ilə çarpışan şair darıxır, heç qələmə almadığım görüncə şeir darıxır, mənə darıxıram demə. Arzu edirəm ki, şeirlərin darıxmasın və bundan sonra da yaradıcılığında daha böyük uğurlar qazanasın. Çox sağ olun, gələn ayaqlarınızı sağ olun, sizlər də görürsünüz. Sağ olun, mən də sizə də təşəkkür edirəm. Qoşa qanad kimi həmişə poeziyamızda olun. Sözü bizim gözəl vətənpərvər şairəmiz Sevid Cümrə deyirəm. Bu həm də kitabın redaktorudur. Redaktorudur, onu deyim ki, sonra onun özünə deyirəm. Əzvan ki, nə qudamız işitsin? Gizin, gizin, yet, pısın, pısın. Yox, yox, işitir, işitir. Bu da söz. Hər birinizi salamlayıram, xoş gəlmişsiniz. Mütalibin şəxsiyyəti haqqında düşünürəm ki, heç kim mənim söz deməz. Hamı onu tanıyır, onun səmimiyyətinə, mehribanlığına hamı bələsdir. Ona görə də onu
biz dostlar yığışdırıb məcbur elədik ki, mütalif kitabını çıxarsın. Çünki mütalif tələbkar şair deyil. O biraz belə deyil, gündəmdə qalmağı sözlə, gündəmdə olmağı sözlə bu kitabın dərsləyə gəlməsində kömək edən dostlara da öz adımdan həm də mütalif adımdan təşəkkür edirəm bir daha. İnsanın ətrafında dörd cür insan olur həmişə. Bir uğurunu görüb ondan uzaqlaşanlar, hansı ki bunlar belə deyim, paxıllardır. Bir uğurunu görüb ona yaxınlaşanlar, bunlar da riyakarlardır. Pis gününü görüb ondan uzaqlaşanlar, yəni qorxaqlar. Bir də pis gününü görüb, pis gündən istifadə edib ona yaxınlaşanlar, bunlar da saxtakarlardır. Bugün, amma insanın yanında bir cür insan olur ki, həmişə o pis günündə də, yaxşı günündə də o insanın yanında olur. Uğuruma sevinir, kədərimə üzülür. Bugün mütalibin yanında olan dostları, mən düşünürəm ki, mütalibin uğuruma sevinən dostlarıdır. Allah heç vaxt pis gün göstərməsin. Həmişə xoş gün olsun ki, dostlar da onu xoş günlə yığışsın. Təbrik edirəm, sənə qardaşım. Uğurlarım ne var? Çox sağ olun. Bu gözəl çıxışa görə sizi mükafatlandırır şəxsən. Məli. Yaxınlaşın. Sağ olun. Teşekkür ederim. Sağ olun. Allah kömür. Hem şeksin. Bir de her zaman yanındayım. Teşekkür ederim. Əsli şair məclisidir, bir dənə artıq qalışdıqlarınızdır. O da olmasaydı özünüzü çox rahat hiss edəcək. Gənc və istedadlı şair Ülkə Nizatlıya verirəm. Buyurun Ülkə xanım. Çox sağ olun, teşəkkür edirəm. Bugün qəlbimin gözləri ilə həyata baxan şairin söz işini uçmuşuq. Mütalib qardaş, arzu edirəm ki, Tanrıdan gələn istedad hədiyəni inkişaf etdirəsən. İnşallah növbəti kitab təqdimatını ibadətə keçirdəki yerdə. Təşəkkür. Hoşum gəlir, qısa, konkret və mənalı. Sağ olun, Ülkə xanım. Sözümüzün, səsimizin baharına verirəm. Bizim hamımızın doğması. Hamımızın şeyləri səslənir. Ürəklə səslənir. Mən də şeyrimi də dedim baharına. Bugün mənim üçün iki qat sevinçdir. Mən həm mama kimi çox sevinirəm, həm də oğlumun bu uğuruna. Doğrudan da mən müqalimə qürur duyuram. Və bir şeyini səsləndirəcəm, deyim. Dik gələcəksən yuxularıma. Dik sənin qəlbindən mən artmamışam. Dik ki, ayaqlarım tərk etsə belə hələ də sevirəm. Unutmamışam. Gözəl gözlərinə həsrət qaldığım, de sənsiz yarmam, söylə düzünü, işıqlı dünyada kölgə gördüyüm, gəl görüm yuxumda nurlu üzünü. İnşallah, Allahın qüssəsi çoxdur, inşallah mən ümid edirəm. Varlan, çox sağ olun. Varlan, avam işin iki nəfəri gördüyü, siz hamınız doğmasız deyə, ona görə bu doğmalıq məni biraz da şövqlü yapır. Burada hamınız şeir yazırsınız, amma o şeiri ürəkdən oxuyan, ona dəyər verən çox dəyərli bir xanım var, Gülnar xanım. Poeziyanı sevmək onu yazmaqdan daha üstündür. Çünki yalnız yazırsınız, şükür olaraq. Təşəkkür edirəm söz verdiyiniz üçün. Mütalib, səni təbrik edirəm. Bir üç gün əvvəl burada tədbir olmuşdur. Mən üzr istəmişdim ki, həmin gün sənin tədbirin olanda mən gələ bilməyəcəm. Acaba bugün həmin getdiyim yeri çox doğma bir insanla getməliyim və üzül yerim. Onu mən tədbirə salıb sənə tədbirə gəldim. Mən heç bir ədəbiyyata deyilər ki, qruplaşma var, nədir, nələrdir də var. Mən hamı bilir ki, mən okucuyam, mənim üçün fərqi yoxdur, heç bir qruplaşmada zaten yox var. Yox var. Mən zarafat da deyirsəm, mən laf qəşək görürəm. Var. Ancaq ki, mən heç bir qruplaşmada yoxam, mənim üçün fərqi yoxdur. Bunun 5 kitabı çıxıb, o üçün 1 kitabı çıxıb, ürəyim istəyən yerə imkanım olan qədər gedirəm və bunu özüm üçün edirəm. Kitab çıxardan deyiləm, heç bir təmənnəm yoxdur. Sadəcə mən ədəbiyyat vurğunuyam, poeziya vurğunuyam. Təşəkkür edirəm söz verdiyiniz üçün bir daha uğurlar olsun. Çox.
Günay Hanım, çok sağ olun. Ben bu hazır kitabın rəhbərliyinə bir təklif verirəm ki, bu mikrofonların sayını çox önəmək lazım. Biri burada var, bir dənə də var. Bir dənə də var. Bir dənə də var. Hidayət mənim gəldi, şey. Hidayət Şönməz, buyurun. Hamınızı salamlayıram. Mütalibi təbrik edəmək öncə. Mən biraz təvazökar olsam Cavad Axan, mütalibin işığına nəsə elə bir şey yox. Mən şəxsən mütalibin çox vaxt insanların şəxsiyyətini yığışır, amma həqiqətən mütalibin kitabı gözlədiyim kitab idi. Məcburiyyət qarşısında öz xoşundan fərq yoxdur, bu kitab çıxdı. Amma bu kitab çıxmamışdan da, yəni burada olan dostlar, mütalibin qələminə bələd olanlar, yəqin ki, bu şeyləri bilirlər, oxuyurlar. Mənim özüm nəzər yazımda olanlar var. Bayaq Balayev mənə bir söz dedi, dedi ki, mütalibdə yox, Balay Erməni yox, deyəsən qəşəm mənim söhbətdir ki, yoxsa Balay Erməni ki, mütalibdə kəşf yoxdur. Yəni, burada faizik bir kəşf yoxdur, amma ki, səmimiyyət var. Mən elə deməzdim, çünki bayaq məsələn mütalibin klipdəki bir şeyin olasıdır, orada bir söz var ki, körmüş körlərin məhəbbətidir. Mən onun əslində başqa redaksiyada ilk yazılışını eşitmişdim, hətta çox xoşuma gəlmişdi. Mütalibdə səmimiyyət həqiqətən o qədər var ki, o şeydir. Yəni, mən bunu getməm söylədiyinə həqiqətlə düzdürəm. Mən bunu bilmirdim, indi anladım. Kör imiş körlərin məhəbbətdə. Yəni, o həm səmimiyyətdir, yəni necə fikirləşib, elə də yazır. Necə ağına gəlib, elə də yazır. Bir söz var, adam var ki, ağızda gələn danışır, adam var ağına gələn danışır. Mütalib ağına gələn danışır, ağına gələn yazır. Və bu həqiqətən böyük bir kəşfdir. Mütalibin çox misraları var, məsələn, mənim çox sevdiyim bir şeydi var ki, elə bir yeri köçək ki, orada evlərinin təməli sevgidən olsun. Yəni, həqiqətən mütalibin çox gözəl şeylər var, çox gözəl misralar var və belə deyim, mütalib əslində çox gecikmişlərdir, belə deyir. Mütalib çoxdan əməkdir, bunu müəyyən səbəblərlə əlaqəli, biraz vətənpərvərliyinə əlaqəli, biraz başqa vəziyyətlərlə əlaqəli. Mütalibin kitabı çıxartmaq üzrə şükür Allah ki, elə bir gün gəldi ki, mütalibin göz aydınlığı verdi, mütalib kitabı çıxarda bildi. Və inanıram ki, bundan sonra yenə də davam edəcək bu yolda. Bir də günahdır ki, mütalib çox rahat adamdır. Yəni, şükür Allah üçün rahat adamdır. Yəni, mütalibin işləri əvvəl-axır alınacaq. Yəni, rahat adamlar işləri alınır. Yəni, çox pozitiv insanların. Rahatlıq həmişə rahatlıq gətirir. İnsan nə qədər pozitiv olsa, niyə bəsirinəcə ondan uzaq olar. Mütalibin həmişə bir olmaq arzudur. Amma o işıq dediyimiz işləri işləri olsun. Həqiqətən çox pozitiv adamlar, həmişə işləri yaxşı olur və mütalibin şeylərində o pozitivliyi var, hətta o dediyi, biraz geyli şeylərdə pozitivliyi var. Mütalib, sənə təbrik edirəm, bu şeylərin sənin uğurlarındır. Sağ olun. Sağ olun, Mülayan. Sözü dağlar qızı, gözəl şairəmiz Deməli, Mütalib, mən səni təbrik edirəm. 5-6 ildir biz dostluq tanışıq. Bizdə təkcə dostluqdan, tanışlıqdan başqa bir doğmalıq münasibət də var. Allah sənin canını sağ eləsin. Mütalib bir şeirində deyir ki, düzdür, mən bu kitabı oxumamışam, indi almışam. Ki, neynərəm zülmətli qaranlığı mən? Bəxti qara edən gözümün küsdüm. Qalmayıb gözümdə məna ilə kəsər. Mənasız, kəsərsiz sözümdən küsdüm. Mütalib, sənin gözlərin o qədər gözəl görür ki, sən bizim ürəyimizi bizdən də gözəl görürsən. Və gözlərin o qədər saf, o qədər ürəyinə yaxındır ki, bizim hamımızın ürəyini oxuyursan. Allah sənə can sağlığı versin, balanı xoşbəxt edəsin. Sağ ol. O zaman təşəkkür edirəm, o qədər bizsiz. Dağlarımızı, gözəl şairəmizi. Bir klip verilsin, Ayna Hanım. Ayna Hanım da hazırlarsın, sonra ondan sonra çıkışa. Ben size geleceğim, vallahi geleceğim. Gecikmiş eşkimin gümanı... Çarzulara son naxış kimi. Heyran nəzərlərlə əziz deyərəm. Çöhrən sən hisslərimi qucaqlayaram. Bu eşqin əlində elə kövrəyəm. Ayılıb yuxudan görəcəksən ki, mən yuxu deyiləm, elə gerçəyəm. Mən yuxu deyiləm.
yine gerçeğe. Gecikmiş eşkinin yumanı kimi? Ben size geleceğim, vallahi vallahi geleceğim. Gecikmiş eşkinin yumanı kimi geleceğim? Vallahi geleceğim, ben size geleceğim. Bir daha kitabınızı tebrik ederim. Hamınızı salamlayıram. Bir daha kitabınızı tebrik ederim. Tahir Tahiroğlu, belki de en çok şehirleri seslendiren ben olmuşum. Ama bir gün tevettik aldıktan zor olsa da hem bir şey de kısa danışacağım ama yemedim. Hem bir şey de isterim şehir diyeyim ama demeyeyim. Həmişə də mən gəliyəndə ki, necə aldım ya nəsə, deyirdi ki, yerdən göyə qədər razıyam. Bayaq balaya mən deyir ki, savolu da bir möhkəm dinəndə, belə möhkəm dinə savolu. O, ona görə yavaş deyir ki, o ürəkdən deyir. Ürəkdən deyilən bütün sözlər yavaş deyilir. Mən bir qədər deyə bilərəm. Sağ olun, var olasınız. Mən də sizə bu çox sağlı pıçıltı ilə deyirəm. Sağ olun. Təşəkkür edirəm. Söz Milli Daşqın və Nurana Təbrizindir. Buyursunlar, boşa gəlsinlər. Hepinizi salamlayıram. Hoş görüşürük. Daha da hoş ki, burada əsas xanımız demək 90% tanış simaları. Bir-birimiz həm şəbəkədən, həm də Antaniyanın dostları. Mütalibə buna görə iki qat sağ olsun. Şu dostları bir yerə görüşürük. Sağ olsun. Hidayət gözəl dedi. Dedi ki, mütalibin işığına yığışmışdır falan məşməkan. Mütalibin həm işığına yığışmışdır, həm karakterini yığışmışdır. Mütalib şehirlərinin görünən şair. Adam kim adam, şair kimi şair, boz kimi boz. Şehirlərindən də gözəl, hər bir şəxsiyyətindən də üstün olan etibardır, onu sevdirən, şehirlərini də sevdirən, özü də sevdirən mütalibin etibarı və mütalib vəfalı olsun. Həmişə dostlarının çətin günündə, ağır gündə də mütalib heç bir dostunu eləcə də mənə tək qoymuyor. Mütalibə dərin-dərin təşəkkürünü bildirirəm. Şehirlərin haqqında danışmayacağım, çünki mən mütalibin şehirlərini təhlil eləyəcək qədər olmadığımı da anlayaraq deyirəm. Vətən şairdi, məhəbbət şairdi, mütalib insanlığın fövqündə bir şair. Təbrik edirəm və arzu edirəm ki, növbəti tədbirlərini bu Bakıda İnşallah təşkil edəsin mütalib. Buna görə də təbrik edirəm. Onun birinci Qarabağ müharibəsində çəkdiyi əziyyətlərin bəhrəsi bugünkü gün bizim nəzərimizdə desək, ağzımız süd iyi gələn uşaqlarımızın gelib bizim ləyaqətimizi təmizlədiyinə görə də eşq olsun olaraq da şəhidlərimizin qarşısında baş əyirik, qazilərimizə minnətdarıq. Allah ruhumuzu qorusun. Və belə-belə tədbirlərimizi bizim işğaldan azad olunmuş torpaqlarımızda inşallah keçirəcək və hər birinizə təşəkkür edirəm. Buyurun. Mən də təbrik edirəm. Kitabınız axarlı, baxarlı olsun. Və hər kəsə salamlayıram. Uzun müddətdə tədbirlərə ara verilmişdi. Ya bizim təbərimizi ödə bilmirəm. Uzun müddətdə biz də görüşlərə gələ bilmirdik, qatıla bilmirdik. Hər birinizi salamlayıram. Və icazənizlə mütalib qardaşımızın bir şiirini səsləndirmək istəyirəm. Qolları qandallı, məhbus olunmuş, arzumu yuxuda bitirdim, Allah. Bir tikə törəyə başım qarışdı, özümü içimdə itirdim, Allah. Tali ağacından qüssəni dərdim, kədəri qollarım üstünə sərdim, Gördüm, ayağıma dolaşdı dərdi, əlim çiğnimə götürdüm, Allah.
elə bil düşmüşəm şeytan şəhərinə. Yetişdim dərdlərin, yetişim dərdlərin hansı birinə? İllərin surətli axar yerinə ömrümü beləcə ötürdüm Allah. Nəfsimi bir anda tarmağa çəkib, bu zalim dünyaya arzular əkib, verdiyin saf eşqi qəlbimə büküb, olduğum haq yerə gətirdim Allah. Olduğum haq yerə gətirdim Allah. Mən sizi, daha doğrusu biz sizi həm də Ruh və Kölgə Məclisi olaraq salamlayırıq və təşəkkür edirik. İnşallah davamlı olsun. Təşəkkürlər. Sağ olun, mən də təşəkkür edirəm. Bu ənənəni davam elətdirək. Sözü verirəm Sevda xanım, Dəli Dağlı və Qurban müəllimə. Yox, Qurban mənim qardaşım var, yoldaşım var. Yoldaşım var. Sevda xanım. Burada deyil mi? Ha, buyurun. 200 lira. Ben de kabul edirəm hamısını. Canım görür gözüm. Vatandaşı kimi hamısını tabir edirəm. Bu cümlədən, bu cümlədən bir talim geldi. Ben sevdim onu. Yürekten sevirəm onu. Allah uğurlar biraz da korucasın. İnşallah. Şundan bu vakıfla görüşerek. İnşallah. Allah çok razı olsun. Çok sağ olun. Talim Bey'siz kardeşim. Seni tebrik edirəm. Sənin bu günümü düz 19 ildir mən gözləyirəm. Çox ürəkdən sevinirəm, çox ürəkdən şadam. Bütün məclis iştirakçılarını salamlayıram. Sənin haqqında çox tərifləməyəcəm, sonra biraz birdən neysə də. Yaxşı olansan ki, səni çox istəyirik. Mütalib yazır ki, ava gözlü yarım məndən küsübdür. Yalvarıram, deyin ona barışaq. Həsrəti ilə ürəyimi üzübdür, tək qalmışam yana yana barışaq, yalvarıram, deyin ona barışaq. Heç solmayan eşq ətirli gülümdür, intizarı mənə əzab, zülümdür, ayrılığı mənə bilim, ölümdür. Bəlbəzəhli gözəl sona barışaq, yalvarıram, deyin ona barışaq. Bir zəng vursun danışdırım, dindirim. Ayağına ulduzları indirim, barışığa durnaları göndərim. Bu küsülük yetsin sona, barışaq, yalvarıram, deyin ona barışaq. Və mən sizləri özümü də bir şeirimlə salamlayıram. Mütalib 1-ci Qarabağ müharibəsinin iştirakçısı olduğu üçün mən 2020-ci ildə Azərbaycanda müharibə başlandı, elə məhz sentyabrın 27-sində arzulu yazdığım bir şeiri sizlər üçün söyləmək istəyirəm. Murov dağa səfər edən əskərim, İgid oğul, Allah səni qorusun. Yol gözləyir əsir vətən, əskərim, müzəffər ol, Allah səni qorusun. Azad olsun Şuşan düşmən xaçından, səsin gəlsin Kəlbəcərdə, Laçından, qov yağını Cəbrayıldan Ağdamdan, hünərvər ol, Allah səni qorusun. Əskər balam, Tanrı sənə yar olsun. Sən zəfər çal, ermənilər xar olsun. İrəli get, düşmənlərin qırılsın. Səfərbər ol, Allah səni qorusun. Zəngilanım, Qubatlım da dardadır. Xocalı da, Ağdərə də yurd adı. Göyçə gözlər, igidlərim hardadır? Git, qisas al, Allah səni qorusun. Sevincinə sevinərəm ürəkdən. Borcum sənə dua edəm gərək mən. Füzulidə xoş arzu, xoş diləklə. Bir süfrə sal, Allah səni qorusun. Prezident fəxarətlə söylədi. Allah torpaqları igidlər dedi. Sevda haqdan, yaradandan dilədi. Qələbə çal, Allah səni qorusun. İgid oğul, Allah səni qorusun. Allah sizi qorusun. Eşq olsun. Xanım, çox sağ olun. Sən olun, sənə də təşəkkür edirəm. Yazısı oxuyur, yazısında yazır. Mən doğrudan təəssüf elədim ki, bizdə mənim məclisimdə gedə bilərsiniz. Kiminsə, amma mütalib kimi
gözəl insanın, yəni bu vətən qarşı xidməti olan insanın tədbirində yarıda çıxıb gedir orada çaylanmanın heç bir əhmiyyəti və heç bir xətir hörməti də yoxdur. Təəssüf edirəm və gələn yoldaşlara da deyirəm ki, belə şeylər eləməyin. Mən sözü Məlahat xanım Fərəz oyuyacaq. Buyurun usta. Çox sağ olun, təşəkkür edirəm. Talib qardaş, təbrik edirəm səni. Mehman dostumuz deyir ki, Mütalib ürəkdir. Mən deyirəm ki, Mütalib hamımızın ürəyində bir ürəkdir. Biz səni çox istəyirik. Ədəbiyyatdan da əlavə biz dostum. Burada mən sənə bir şeyi səsləndirmək istəyirdim, amma onu Aynə xanım demək olar ki, ekranda səsləndirdi. Başqa bir şey seçmişəm. Kusuruma bakmayın. Geçsin de ağabey. Koştu koştu. Koştu koştu. Sağ olun ya. Orada oturdun. Zeferin olma. Sağ olun. Yerim var. Sen hardan bilesen ben işimde ne kadar çaresiz derdin sen var. Bir baklar benim için meskenim olan göresen qəlbində yenə yerim var. Hərdən dilləşərək sözləşdiyiniz, çəkişə-çəkişə bərkişdiyiniz, hamıdan gizlicə dərkləşdiyiniz. Görəsən, qəlbində yenə yerim var. Bir vaxtlar mənim üçün alışıb yanan, məhəbbət nəğməsin mənim üçün çalan, məni alışına, qoynuna alan, görəsən, qəlbində yenə yerim var. Kəsilib xəyallar ömrümə gəlin, incitmə yarını başına dönüm, susma, sualıma cavab ver mənim. Görəsən, qəlbində mənim yerim var. Var inşallah. Əlbəttə ki, mutlu bizim yerimizdədir, hər birimiz yerimizdədir. Məlahat xanım, çox sağ olun. Söz Baynur xanım qaparlanıyor. Yaxşı yerdə yapalımcam. Çay içəndən qutarıbsa demə gəlsin, hə, qalıqlanmasın. Hər birinizi xoş gördük. Gözəl bir tədbirdi. Uzun müddətdir, bax, belə bir məclislərin toplaşmadıq. Mən zaman çoxalmayacağım. Mənim bir şehir borcum olsun. Sizin bir şehrinizi səsləndirib Vüsal qardaşımdan yəni paylaşacağım Facebook'da statüsü izləyəcək. Yəni kusurumu bağışlayın. Zaman yəni ki gec bildi. İnşallah Allah mənə də qismət versin. Bax, mənim ikinci kitabım çıxıb. Amma üçüncü kitabımı dəfək qalmayacağım. Bunun üçün də istəyirəm ki, daha yaxşı təkmilləşim. Həm də istəyirəm ki, siz mənə gələni həm alim kimi, həm şair kimi görəsiniz. Onu görürüm, o zamana bıraqam. İnşallah. Biz bugün Mütalib qardaşım. Bax, mənim sizin gözünüzün nurunu Allah alıb, amanlar sizin ürəyinizə o qədər gözəl nur, o qədər gözəl işıq bəxş edir ki, yəni həqiqətən də belə deyim də, adamın bax, belə kəm olmaq. Yəni, doğrudan da o qədər gözəl yazmışsınız. Biz sizi o qədər sevirik. Yəni, siz bilsəz ki, biz sizi nə qədər sevirik, ölçüsü yoxdur. Tamam fərqli sevirik. Yəni, qardaşdan deyilərsiz, mühtərsiz, bir başqa doğmalıdır. Allah sənin gözünə bir möcüzə, yəni, o sən möcüzəni verib qəlbimə, amma Allahın möcüzələri böyükdür. Yəni, sən bizi görsən də, görməsən də, siz olun ki, biz sənin mühtərsiz, buyurun, görürük. Hər birinizi, inşallah, neçə belə təqdimatlarla görüşək. Mən bütün buradakı dostlarımdan tələq edərim ki, kimin kitab təqdimatlısa, yəni, heç olmasa Facebookda mənə də yazsınlar. Yəni, ola bilər ki, kimisə səhvəsində görmələr, paylaşımlar. Amma bu kitab təqdimatları bizi bir də doğmalaşdırır. Yəni, bizim bizdən başqa kimimiz var. Yəni, ona görə də... Baxmıraq ki, eyni qandan, millətçə biz eyni qandanıq, amma belə deyək, eyni də ruhun insanlarıq, daşıqan, zırqı şairəriyik.
fərq yoxdur. Yəni kim necə yazır? Hər birimiz öz yolu, öz dəstək haqqı var. Bir-birimizi insan olaraq sevək. Yəni əsas odur ki, biz gözəl insanıq ki, bugün bura toplaşmışıq. Gözəl bir insanın təqdimatına gəlmişik. Çox sağ olun, hər birinizin gözəl məclislərdə görək. Anıl hanım, sağ olun, teşekkür ederim. Güzel bir işimiz var, Allah'ımız var aramızda. Şimdi ne var? Aziz dostlar, bu güzel mecliste çok güzel, istidatlı bir şairimiz de var. Çok da gözlüdür. Günay Nerman'a söylüyorum. Buyurun. Hazırlaşın Nail Serkan. Boş. Şöyle hamsını çay içmeye getirmiş. Çok sağ olun. Siz verdiğiniz için. Sağ olun. Tebrik ederim. Sağ olun. Tebrik ederim. İnşallah Rablar'ın sahibi çok olan bize sevilen ben onun bir şeyini görmek istiyorum. Sıkan ilerle. Lak başımı itirmişim. Ömür yolunda aşıyam. İçimde taş bitirmişim, kahveyimin gelmişi. Gözlerimde donup kalmış bir sevginin göz yaşıyım. Çiğnimde öz yükün salmış talihimin gelmişi. Kederle ekiz doğulan, ben kederin kardeşiyim. Nakam eşkinden oğulan talihimin Nail Serrah buyursun. Almışlayın hem elleriniz için. Ben de özümden gönderdim. Teşekkürler. Onlarla hamsını sağlamayalım. Tarıklar mutlaka sizinle için bir tarif. Sen bize gazeteyle kullanmalar veren bir sözü istiyorsan. Fazlasından uzun ömürden sağlık gerisinde şükür varsan. Bayan Tartı'nın hanımı uğurladı mütahakim meclisinde. Bu arada sizi de sağlamayalım. Mütahakim meclisinde kitap təqdimatında danışma konseptimiz bir namazandı. Namazandan katılanın çətindir. Çünkü yakın bir məclislərdə Günah Hanım'ın kitabı təqdimatında Səhvən Əmrəmsi Sara Siyacan idi. Səhvən Əmrəmsi, dəqiq Sara Hanım. Dedi ki, şairler Allah'ın yeryüzünə yazdığı sözlərdir. Bu qədər ki, Allah'ın yeryüzünə yazdığı sözlər bir yerdədir, bu məclisdə danışmaq çətindir. Eğer səhvimiz olarsa, kusurumuz olarsa, nitkimizdə çox-çox üzr istəyirik. Füzulidən soruşurlar, Fatıra Hanım, bir də üzr istəyirəm. Füzulidən soruşurlar, eşq nədir, sevgi nədir? Füzuli deyir ki, səmiyyət yoxdursa, hər ikisi füzuldur. Dostluq, səhradır, heç nədir. Mütahibin insan kimi özü də yaradıcılığında başlanmışı səmiyyətdir. Mən mütahibin ömrünü bəziyən səmiyyət arzulayıram həmişə. İnşallah uğurlar çox olsun, uğurlar çox olsun. Mən də sahib dəvət edildiyinə görə minnətdarlığımı görürəm. Bir daha teşəkkür edirəm. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. İndi Rauf Rəvanın bir klip hədiyəsi var, onu verir, böyle Rauf müəllim öz ekranını necə göstərir? Salam əziz dostlar, hörmətli yaradıcı insanlar, ədəbiyyat sevərlər, şeir sevərlər, poeziya sevərlər, hər birinizi ürəkdən salamlayıram. Mütalib Tahiroğlunun bu gözəl gününə, bu xoş gününə xoş gəlmişsiniz deyirəm. Sözümü çox uzatmaq istəmirəm, çünki Mütalib üçün bir kiçik bir kompozisiya hazırlamışam, onu təqdim etmək istəyirəm. Amma sizlərdən ilk olaraq Mütalib qardaşımız kimi vətən uğrunda döyüşən qardaşlarımızın timsalında bütün qazilərimizin vətən yolunda canından keçən bütün şəhidlərimizin qəhrəmanlığına düşmən beli sındıra biləcək bir alqışlar istəyirəm sizlərdən, rica edirəm. İnsan tək yox olub tamam bitmişik. Cəmiyyət içində
gözdən itmişik. Tək dara düşəndə dua etmişik. Ulutanıram. Ulutanıram, bu hesabı sən sorma. Biz bu gen dünyada yolda qalmışıq. Namət bağçasında gül tək solmuşuq. Günah süfrəsinə qonaq olmuşuq. Başımızdan vuran vurub, sən vurma. Ulutanıram, bu hesabı sən sorma. Yalanda qovrulub, qəmdə pişmişik. Yumruğun altında tam dəyişmişik. Artıq yorulmuşuq, gücdən düşmüşük. Yolumuzda duran durub, sən durma. Ulutamıram, bu hesabı sən sorma. Boş vədə aldanıb, gül tək solmuşuq. Beləcə, həyatda yaşad olmuşuq. Sən demə, şeytana, şeytana yoldaş olmuşuq. Oyunları quran qurub, sən qurma. Onsuz bizi yoran yorub, sən yorma, ulutanıram. Ulutanıram, bu hesabı sən sorma. Ulutanrım adına açılıb əllərimiz, sevərək önlümüzü sənə verdik, sənə biz. Sənə hey şükr eyləsin açılan dinlərimiz, bizə rəhmet ərisin acı müşküllərimiz. Amin, amin, ilahi, amin. Bu Rauf müəllimə də təşəkkür edir. Maşallah, soruşdum aktördür, dedi yox. Ama insanın canında, kanında o aktördür bu. Aktördür, aktördür. Aha, bu dəfə görünür ki. Batıra xanım, indi bilməm kim bilir, ki, bey kim indi, gözəl bir beydir, bayaq deyil bu. Söz belədir, ha, indi hərdən şehir dəyişdirmək lazımdır. Deyir, xalım oxşar Xəzərə, zəmzəmə haki zənəxin, yeri vardır desələr, qibli İslam sən. Çox təşəkkür edirik. Onu, hərdən belə şeylər oxuyun. Kimin xalından danışırdın, o mətləbə gəlir, xal deyir. Yəni, deməli odur, yəni belə şeylər də var da. Eşq olsun, sözü gözəl şairəmiz. Çoxdan ədəbi mühitdə görmədim, amma istedadlı şair Arzu xanım Hüseynə söz verir. Bu ülke görəb alaq. Dəyərli dostlarım, sizi salamlayıram. Hoş gəlmişsiniz. Belə gözəl insanların yanında olmaq bizim mənəvi borcumuzdur. Dünya son illərdə daha çox, daha tez görürük. Hansı qurumları, hansı şəkildədir. Bizi insanlıqdan, bizi duyulardan, bizi ədəbiyyatdan, bizi ən incə hisslərdən uzaqlaşdıran ciddi bir proqramlar hazırlanır. Və yeganə ədəbiyyatdır ki, və ədəbiyyat insanlarıdır ki, o işığı qəlbində qoruyub saxlaya biliblər. Bilmirəm, günəş daha nurludur, yoxsa insan qəlbi, təmiz insan qəlbi. Mən təbrik edirəm səni, qardaşım. Və o qəlbindəki nuru heç zaman söndürmə deyirəm səni. Düzdür, tez-tez ədəbi tədbirlərdə ola bilmirəm. Biraz qarışıqdır, qaça-qaçdır həyat. Amma çox istərdim ki, elə sənin öz dilindən səni təbrik edirəm. Bir vaxtlar sevdiyin gözəl gülüşü. Bir vaxtlar sevdiyin gözəl gülüşü. Ağlayır gözümdə hey zülüm zülüm. Ömür qatarının son vagonunda səni unutmağa gedirəm. Gülüm. Yeni xəyalların qalı beynimdə bu qalın.
bəxtimin ağa əynində, bir dəstə insanın elə çiynində səni unutmağa gəlirəm. Gülüm, torpağa dönərəm, mən çoxu kimi. Torpağa dönərəm mən çoxu kimi, bir ömrə son qoyan eşq qoxu kimi, körpənin gördüyü bir yuxu kimi. Səni unutmağa gəlirəm, gülüm. Ürəyin həyatın çirkinliyində, göylərin əşində, ənginliyində, sevgimiz xəyalət çirkinliyində. Sənə unutmağa gəlirəm, gülüm. Təbrik ediyorum. Sağ ol kızım, sağ ol. Ben de size teşekkür ederim. Fabil Rıza'nın buyursun. Feyzle Tamirhan İndi kitabı görür. Çok ötüş için. Müsaade, ne yakışı insanlar yedim sana. Çay, oranı değil, ben çay geçmeye lazım. Hayır, ötürü abi, sen özün de istemiş, gelemez. Valla en bu sırada sağlamıyorum. Ben Kasımadır oyanda gelmişim. Düzdür, çox tədbirə gəlib çatdıra bilmirəm, qarışa bilmirəm, qayyaya bilmirəm. Müsahibə sözüm var idi. Mən TDT-də şiir yazmağa başlayırdım. TDT-də Bakı ayağa sürdüm. Bakıda çox yığılmışam. Mənə tikətdən müsahibə oldu, müsahibədə çox dəstək oldu. Bugünkü gündə müsahibin yanında olmaq, onun bu tədbirə rengləri vermək, köpək olmaq, yanında olmaq, bu mənim üçün fəxarətdir. Öpürəm, varıma basıram, təbrik edirəm. Bizim yaza bilmədiyimiz bəzi şeylər var ki, onları sən yaza bilirsən, həqiqətən, hiss edirsən. Biz insanların üzündən tanıyırıq, sən ürək səsindən, ürək demisindən tanıyırsan. Bu özü bir şeydir, öpürəm sən, təbrik edirəm. Təşəkkür. Çox sağ ol, çox sağ ol. Doğrudan sən də olarsan, sən bir də şahidsən. Mən bilməm, bu beytlər kimi dərdə tanıyanlar ola deyir ki, Məcnun ilə mən eşq içirə bir məktəbdə oxurdu, qadra var. Mən xətmi kəlam etdim, o vəlleylədə qaldı. Mən xətmi kəlam etdim, o vəlleylədə qaldı. Bəli, Seyid Əzir, almışdıyım bizim qadra qaldı. Bu şey tanımanın özü də almışa layiqdir. Sözü bizim gözəl dedektiv romanını oxumuşam onun, İlbər Çələviyə verin. Buyurun, xanım. Xoş gördüyü şəxsi talim. Sağ ol. Mütalibi mən şəxsən tanımıram. Ben mütalibi şəxsən tanımıram. Və böyük bir təsadüf mü deyim, yoxsa bilmirəm, haradan o məlumatı aldı və 2-3 gün bundan qabaq mənim kitab təqdimatıma gəldi. Mənim dost dediklərim, dost bildiklərim, mənə dost deyənlər gəlmədi. Amma mənim tanımadığım adam gəldi. Mən sizi çoxdan tanımadım. Amma mən sizi tanımadım, əsas olun. Və mən istəyirəm ki, onun şeirindən bir iki kupleti mən deyim burada. Çünki özü barəsə deyirəm. Mən yalan danışanım deyiləm, mən sözü düz deyirəm, birbaşa deyirəm özdə. Yalandan durum, mən mütalibi tərifləyim, tərifləyə bilməyəcəm. Amma çox diqqətlə qulaq asdım. Fəsist deyiləm, fəsist deyiləm. Yox, mən çox diqqətlə qulaq asdım, bu barəsində deyilənlərə. Mən gördüm ki, adam öz zəhməti ilə, öz əməli ilə qazanıb o hörməti. Yəni, sözdə çox söz deyərlər adama, görə-görə gəlir ki. Ya, şehrin adı küsmüşdüm mən. Bu gecə yuxumda küsmüşdüm mən. Dünya da fırlandı sanki tərsinə. Elə hey baxırdın kənardan gelinən, mələklər minnətə gəlmişdi sənə. İlahi, ayrılıq necə zülümdür. Cəhənnəm ateşi bənziyir ona. Bu küsən görəsən mənim gülümdür. Yoxsa bir iblisdir, giribdi dona. Mütalib, iblis donuna girən gülümlərdən Allah sizi də məni də uzaq edəsin. Həmişə sizin xoş günlərinizə yığışaq. Allah sizə can sağlığı versin. Ürəyinizdə nə arzu varsa hamısı həyata keçsin inşallah. Amin. Amin. Çox sağ olun. Sağ olun. Səbər xanım, çox sağ olun. Sözü bizim çox dəyərli dostumuz, Laçın elinin şairi olur.
Laçın kimi elə ucaq olan, doğrudan həmişə. Mənim üçün bəlkə də Azərbaycan şehrinin bir paytaxtı ilə Xırdalandır. Orada o qədər gözəl məclislər olur ki, o qədər doğma adamlar. Bax, Pərxanımı gördüm bugün burada. Bax, söz verəcəyim, yox idi. Çay səni anlatmışdı. Allah əmiyyətən də Xırdalasın ya. Tarih Laçınıya sözürüm, əziz dostuma, qardaşıma, gözəl əkənin şahidim. Əkənsiz də, bax, bir-birimizin əl çalın, bizim bir-birimizdən başqa heç kəsimiz yoxdur əl çalmaq. Allahımız burada əl çalmasa, neyə, ona görə bu gündə edir. Tamam dostlar, hər birinizi xoş gördük. Söz kimə birinizmişsiniz, hər birinizi xoş gəlmişsiniz. Var, bir tanesi yedim. Gelin bir söz var. Qaybara bir dəfə yarar, beşiyə iki dəfə yarar. Hər bir dəfə çevirsə, mən o bir dəfədən artıq söylerim, sən böyükü uğurlarına. Biz 20 ilə yaxınlısı bir-birin yaxından doyulaman da doğrayıq. Bəyək xanım dediği için biz söz qorunmalıyıq. Hələ bir cür qorunsam, biz söz qorunmalıyıq. Demək, bura yığılanlar o yaxın qorunmalardır ki, böyünləri misal bir sözün işinə yığışır. Onun vəsiyyəsini çox gözəl görür. Allah sana sağ eləsin, sənə söz təbrik edirəm. Uğurların bol olsun. Teşekkür. Oxusuların bol olsun qardaş, şükür Allah, yıqqa sənin dostlar, sevin sənin düğünlərin mərsinə cəhəl. Bir daha sənin təhvil edirəm, sağ olun. Sağ olun. Hadi, çox sağ olun. Zülməti zülfün giriftarı dən vurmaz nuridən, talib-i şəmrıqın kurşu bir əkşan istəməz. Bunu fizikli sənsin deyib Allah'ın. Deyir ki, sənin zülfünün qaranlığının aşıqı olan ona vurulan gün işıqın deyil. Qaranlıq onda müqəddəsləşir. Ona görə sən sev baş verin. Sevməsin, qaranlıqla mübarizə aparmaq olmaz. Allah səni qorusun. Burada çox dəyərli dostlarım var. Mən gec gördüm onları. Xalid müəllim yanında bizim şair dostumuz. Qardaş, gəl bura. Gəl, birinci sən gəl çıxışır. Hayır, nə deyir? Mən bildim, usul mənim gəl. Hər kəsin ürəyində eşq var, alimə qarşı. Biri tez desin, biri gec. Hər kəs var. Mənim adım Ruslandır. İşləmirəm. Adım Ruslandır, soyadım Məhməd oldu. Əbüsan adım da çağırdı. İndi misal verib də ona görə belə. Mən öncə kiçik bir fahişəyə çıxacağım. Bir gün mütalibi lap yeni tanıyırdım. Hərdəsə 2014-cü illəri idi. Bir dənə xanım dedi ki, o kör gözləyə olay, o kör da gəlsin, gedək. Mən soruşdum ki, kimi deyirsən, dedi müdaribi. Mən onda bilirdim ki, Qarabağ qayısıdır müdarib. Mən ona dedim ki, onda sizə topalsınız. Dedi ki, niyə belə deyirsən? Dedim, Qarabağda olursan, dedi, yox. Dedim, topal olmasan olardı, müdaribi gözlər Qarabağdadır, onu da görərdim. Salamlayıram, əziz dostlar, dəyərli, sevimli, mütalib sevər qələm əhlinin nümayəndələri bu gözəl gündə sizlərin hər birinizi. Bugün mən də sizlərlə birgə uzun illərdir ki, mütalibin şeirlər kitabının çapını, yəni ki, bugünün sevdasını gözləyənlərdən, yaşayanlardan birisiyəm. Hətta bir gözəl xanım 30 ildə alınmayan Qarabağda aldılar, məni alan olmadı deyərkən mən düşünürdüm ki, bəs görəsən mütalibin kitabı nə olur. Bugün gözlərini bizlərin yolunda qurban vermiş Qarabağ qazisi mütalibin ilk şeirlər kitabının təqdimat işığında toplaşmışıq. Mütalibin şeirlər kitabı ilk olsa da, onun şeirləri bizlərin qəlbində uzun illərdir ki, məskən salıb yaşayır. Bugün mən onu da gördüm ki, Azərbaycan sayağı səni kimsə gətirib bir kresloda əyləşdirə bilər. Heç bir əziyyətsiz, falansız, hazır şəkildə. Ancaq sən nə o kreslonun əzəmətini dərk etməyəcəksən, nə o ləyaqəti yaşamayacaqsan.
Ancaq ki sən min bir əzab-əziyyətlər bahasına, zülümlər hesabına, yuxsuz gecələr hesabına, alın təri ilə pillə-pillə yüksəlib kiçik bir stula da sahiblənsən, o stulun əzəməti, o kreslonun əzəmətindən daha böyük olacaq, daha ləyaqətli, daha şərəfli olacaq, sənin üçün daha qürurlu olacaq. Mütalif də bax həmin əzab-əziyyətlərin yetişdirib bugünə gətirib çıxardığı şairlərdən biridir. Ona görədir Mütalif sevgisi. Ona görədir hər bir şair şeir yazarkən, onu redakt edərkən qələmlə, varaqla, oxuyaraq görərək eləyir. Amma Mütalif onu qəlbində eləyir, ürəyində eləyir, telefonun səsi ilə eləyir. Ona görə Mütalif sevilir, yaşayır və yaşayacaqdır. Əziz dostlar, çox vaxtınızı almayın. Mütalif gününüz mübarək olsun. Sağ olun. Sağ olun. Təşəkkür edirəm. Mən gec gördüm, ya da indi gəlirəm. Çox dəyərli şairimiz, gözəl insan, əziz bacım. Şeirləri də inanın ki, tutturub qulaq sözü. Gülayar Şınaqlıya söz verirəm. Buyurun. Alqışlayın da, öyrəyəcək. Mən təcrübəm mənə deyib ki, qadınlar nəsə bir-birini az sevirlər, açın sevirlər. Bir-birinizə bir-birinizi qoruyun. Hoş geldin sen, Aziz Bacım. Gelen hele bunu öpürür. Buyurun. Aziz Mütalif, senin ünvanına, senin adına gelen ele güzel insanlar görürüm, ele güzellikler görürüm, gözlerim kamaşır. Mütalif'in ünvanına, adına, kitabının ışığına gelen insanlar her birini sevmek ister, salamlayıram. Hər birinizə xoş görmüş deyirəm əzizlərim. Mütalif, mən kitabımı vərəqlədim və mənim bir şeirimə cavab olaraq yazdığım bir şeiri əziz dostlar və ərmadan etməklə narazı deyilsən ki. Əziz dostlar, qapqara saçların əcəlim olsun. Qapqara saçlar gecənim olsun, dola ilan kimi sart elə məni. Nə fərqi axşam əvvəlim olsun, ölüm ürəyimdə dəfn elə məni. Qoy yüzün sinəmi gözümün yaşı, ürəyim ruhumun olsun sirdaşı. Nə məzarım olsun, nə də başdaşım. Ölüm gözlərində dəfn elə məni. Qurusa bir budaq, yarpaq saxlamaz. Çəkdiyim əzabı heç dağ saxlamaz. Məni bu sevgi ilə, məni bu sevgi ilə torpaq saxlamaz. Ölüm gözlərində dəfn elə məni. Yeri gələn top yaxşı olur. Əsimsən, zöhrəmsən, yoxsa leylimiz. Əsimsən, zöhrəmsən, yoxsa leylimiz. Uyuyum qəlbində oxul laylamı, eybi yox, eybi yox şairik nasıl, hama. Eybi yox şairik nasıl, hama, ölüm, ölüm gözlərim. Ölüm gözlərim. Mən təşəkkür edirəm, Tarif Bey. Biraz duyğulandım, əziz dostum. Əla elədim, Allah'ım. Sağ ol, Gülay Hanım. Çay kövrə olmalıdır. Şair ilə gəlib çay içib getməmək. Çay kövrə olmalıdır. Özü çay içib, səhvə çay içədirir. Mən sizə bir söz deyirəm. Çox insanlar var. Məsələn, Facebook'da, nəmiz ictimai tədbirlərdə çıxışlar edirlər, şeirlərdə yazırlar. Amma olan içindən məxsusu olaraq o Türk dünyasına, Türkçülüyə öz ruhu ilə, qanı ilə bağlı olan adamlar azdır. Bəziləri kanyurdu da kimi istifadə edir. Amma elə adam var ki, təbərən dırnaq elə o Türk ruhudur. Mən yetim qazara söz verirəm. Yetim, buyurun.
Ben danışım baktığım başlayayım, ben müsaadenizle geri yapayım. Bu da bir gözeldir. Yetim varı çağırın da yetim varı çıkacak. Yetimin mertli beri oldu da. Memnun oldum, nisiyat alırsa yetimi. Gözel insan, gözel şairler, gözel hekim. Rehbide Hanım'a söz veririm. Herkese en gözel şairdir. Hem de gözel insandır. Rehbide Hanım buyurun. Bugün de tek boyunca yerleşiyoruz. Ahmet'e şehrine gidelim. Ah bir ara tüm mütalibimle çok sorular kalmışım. Kırdağ'da bir mecliste tanıştım, şehir meclisinde. Ve onun etrafa olan münasibetine, insanlara olan münasibetine inanma hazır yapmışım. Bir de deyim, yaxşı mənada. Şəxsən tanışlığım olmuyor. Ədəbi yaradıcılığından tanışlığım olmuyor. Amma indi bu kitabı görürüm, bakanda, şehirlere bakanda evde okuyacağım, çok nümayişlik teşhir de yazacağım. Mütalibin iş dünyasının ne kadar ışıklı olduğunu ve bu ışığın her tarafa sürayet edildiğini gözel dostların yüzünden okuyorum ki, mütalibi hamı ne kadar sevir. Demek ki mütalibin ışığı çok çok uzaklara yayılacak. Çok çok insanların kalbinde dert hissi olacak. Tebrik ederim, razı olurlar aslında. Bakalım, Merve güzel şair, güzel insan, güzel Azerbaycan hanımı. Şey insanlar var ki valla adam olana gurur. Asim Sabroğlu buyursun. Kapı da güzel şair. Salam vericim olsun derim abi ya. Mutlaka. Adam soktu şu Allah'a. Hamza, Fethullah, Hamza. Sözün işıma gelip, çok uzatmadan bir kelime deyirim ki, senin o böreği şuğun nihayet ki bugün hamıya nesip oldu ki bugün gördüm. Tebrik ederim. Sağ olun. Sağ olun. Çok sağ olun. Teşekkür ederim. Çıkışlar böyle olsa çok güzel olur. Birisi senin için böyle değil. Şah sarayında kim yakın olur, bazen acı olur, bazen tok olur. Bu tarifen böyle olur. Böyük adamlarla oturup durmak hatalıdır, onu da deyilir. Bizim gözel bir yazıcımız var, herden bir iktibas edeyim. İlgar Fəhmi. İlgar Fəhminin Kölge Boğanlar romanında Şah Abbas adındadır. Elbette bizim diğer bir gözel yazıcımız Elçin Hüseyin Bəlinin de Şah Abbas adlı romanı var. Elçin de bugünlerde ad günü 60 idi. Onu da Hamzın adından təbrik edirəm. Buraya gözel insanlar. İlgar'ın romanında bir detal var. O detal ne? Bütün zamanlarda bu detal özünü doğrultacak. Orada ustacılar tayfasının bir adamı vəzifəyə gəlir. Buyurun açan, hoş gəlmişsiniz. Bu vəzifə pilləsində böyüyə böyüyə bu kişinin mərəzinə baxın. Ona salam verənlərin sayını ölçürmüş. Aha vəzifə gəlir. 50 nəfər artıq salam verir. Bir gün hər tayfanın bir sonu da olur da bu. Mən tayfa deyəndir. Bu Şah Abbas kitabından danışıram. İndi vəzifədən çıxara çıxara görür, salamların da sayı azalır. Sizə salam verənlər və sizin salam verdikləriniz çox olsun. Kitabın təqdimatı ola belə, kişi kimi səhər oldu da. Bir tərəm sənə təbrik edirəm, Allah sizin öz versin. Kəlbi, səni bir daha rəhbə təbrik edirəm, çox sağ olun. Sağ olun, babacım, bir daha sağ olun. Kimsə buna salam verəsən, verməsən. Sözü mən çox dəyərli şairə, gözəl ictimai siyasi xadim, gözəl həkim, hamımızın sevimlisi, Hacı xanım Azad'a taliyə verirəm. Hacı xanım, buyurun, hoş gəlin. Çox sağ olun, söz verirəm. Hamımızı salam verirəm və müdəlif. Çox sevdirəm ki, Hüsal xəbər elədi, bugün sizin yanınızdayam. Ama sen Hüsal'da, Hüsal da senden ayrılmaz demirəm. Ona göre Hüsal tercih olmasa. Ve çok üzül istəyirəm ki, müdaxilə elədim. Son vaxtlar bir yerdə qərar tutabilirim. Çok üzülə bilirəm. Məni üzül hesab edersiniz. Balayar bilir. Sen de deyirəm ki, tez kaçmaz. Hə. Mən bu gün yürə əlbaş gəlmədim, kardeş. Həm sən qazi olduğuna görə bir ayağa baxsan yaxşı. Hem gazi olduğuna göre sana gazi mütellif olarak ödemek. Adamın başına sonra hem sana
İlhamlı Azərbaycan diplomu. Ən güzel biz Cənab Prezidentin 60 illik yubileyini qeyd etdik. Mən də o yüzden həm bu diplomu, həm də bu İlhamlı Azərbaycan medalını təhsil etdim. Və bugün hər iki qardaşları bir-birindən ayırmaq istəmədən təqdim etmək istəyirəm. Öncə sənə. Yaxşı olsa sənə də verəcək. Hüsana da bir sürəkli alqışlar. Hər ikinizi. Çok sağ olasın. İnşallah. Görürüm, axır vaxta bu tədbirləri edirsən. Yox, başlamışım yalan. Hə, inşallah, dəvət edersən. Ürəkdən təbrik edirəm. Allah'ın ən gözəl neyməti, can sağlığı. Bir də uğurlar həmişə sizlərdən olsun. Mənim üçün hesab edin. Sağ olun. Sağ olun. Arkadaşlar, çok sağ olun. Teşekkür ederim. Geldiğiniz değere göre. Ve gelişinize göre bir daha teşekkür ediyorum Mesut Azadak Hanım'a. Var olacak, var olacak. Emin olun. Ben sözü Peri Hanım'a veriyorum. Peri Hanım gel buraya, kaçabilmesin. Gelin buraya. Hamınızı salamlayıram. Mən çoxdan görmədiyim dostlarımı burada gördüm. Məsələn, Balaya çoxdan da görmürdük. Və sevindim ki, Balaya bu günü bu verilişə aparacaq. Mütalibim, mən sənə can sağlığı arzulayıram. Mən sənə Allahın möcüzəsini arzulayıram. O gün olsun, sənin gözlərin görsün, düzdür. Sən bizdən gözəl görürsən, gözəl hiss edirsən. Mən Azadə xanıma da çox sağ ol deyirəm. O Vüsalı səndən ayırmadı. Çünki Vüsal da çox dəyərli dostdur, etibarlı dostdur. Balaya, harda oldu, bunlar bir yerdədir. Sədaqətli, mehriban, Allah hamd olsun. Xalqımıza arzulayıram o sədaqəti, o mehribanı. Çox sağ ol, ay Balaya. Mən Bahar xanımı da öpürəm, salamlayıram. Çünki Bahar elə mamadı ki, həmişə Mütalibin yanındadır. Yəni, Mütalib, sən çox varlısan. Ona görə ki, sənin belə gözəl, sədaqətli dostlarım var. Yenə deyirəm, həm də bacım olursan, Nigar xanım da mənim bacım olur. Allah ömrü uzun eləsin, canını sağ eləsin. Bütün dostlarıma uzun ömrü arzulayın. Sağ olun. Ərhan, çox sağ olun. Mən sizə səlahiyyətlərindən istifadə edeyim. Şahidər hanım şahidər. Mən son günlərdə tanımışam, özünə görmüşəm ki, Bibi oğlumun çox yaxın dostu olur. Kəlbəcər ilinin gözəl şairi Kərəm Kəlbəcəri sağlaşdı. Kərəm müəllim, sən də kitabın bir yaxınlarda işinizi görüb. Bayağı da görürsən, dostlarınızı belə yığırlar, belə mədir örmət qazanırlar. Sonra çay dəstgahı verirlər. İmkanımla biraz da uzağa gedin. Mehribansını var, bu kardeşim. 15 dəqiqə vaxtımız var, hamı söz çatacaq. Buyurun. Mən o gün... Knopkanın başına orada. Mən bugün təkcə Mütalib qardaşım yox. Mütalibin bugün çox xoş günündə ona dəstək olur. Rəzi olanların hər bir insanı verir. Bir çoxunuz kimi Mütalibin mən də sosial şəbəkələrdən tanımışam. Həqiqətən onun çox
Güzel yaratıcılıklar çok, güzel kalemi var. Benim en çok dikkatimi Mikail'in yaratıcılığında çeken o oldu ki, ta Mikail Müşfik'ten elə Əli Kərimin, Əlahi Kürçahının, Müzrət Kəsəməlinin, Bəxtiyar Vəhəfzadəlinin, müasir şairlərimizdən Nurəddə xanım Müsirin, yaratıcılığında tez bir rast gəldiyiniz bu poeziyanın ən çətin növlərindən biri olan sərbəst üsulda yazılan şeirlər olur. Və həmin o şeirlər Ailə xanımın ifasında o şeirlərə yeni nəfəs verdirdi. Elə bilirəm ki, canlı bir insan kimi o bizə baxır. Mütalif qardaşım, kitabın münasibətində sən qədri ki, inşallah gün ördün olsun ki, 50-ci kitabın çıxsın. Amin. Amin. Yəni, sənin sevincin, tək sənin yox, bizim sevincimiz. Hayır, bizim də çox yıllar fikirlər. Bəli, bizim hamımızın sevincimizdir. Bir daha sana uğurlar. Bir daha sana möhkəm can sağlığı. Yenə qədər deyilən kimi sizə Allahın bir möcüzəsi gəlsin. Və siz hər kəsi səsindən yox, sifətindən paylaşsınız, üzündən paylaşsınız. Kərəm müəllim, sağ ol. Məxsusi olaraq səbəbkar, yəni şairi Mütalib müəllim Aydan xanımdır. Söz Aydan xanımdır. Ay, kiməm yəni? Şəhadət deyiləm. İhsasız peşən həkim deyil. Hansı sahədir? Mən kəsmetoluq həkiməm. Bizim də işimiz gözəlikdir. Amma bir dənə şeyini də bahsedirəm. Mən anam edəbiyyat müəllimdir. Buyurun. Mən çox gözəl şeylər söylüyordum. Əvvəllər. Yəni, biraz balaca olanda məktəbdə hər kəsi ağladırdım. Biz dində heç kimi ağlatmaq fikrim yoxdur. Amma Mütalib ilə çox yaxın dostluğumuz var. Yəni, elə bir mənim qardaşım deyə bilərəm ona. Həm də onun üçün mən möcüzə deyirəm həmişə. O bir möcüzədir, Allahın bizə verdiyi bir Mütalib möcüzəsidir. Deyirəm ki, məncə çox yorduq biz də insanları. Baxıram belə artıq çay içmək istəyirlər. Bir şeyli var burada. Sən desən içmirsən. Mən istəyirəm. Deyirəm, Mütalib, gəl verək əl-ələ baş alıb gedək. Gedək ümitsizlik məmləkətindən. Burada eşqin ömrü gödəkdir, gödək. Dünyanın əbədi məhəbbətindən. Əzizim, yurt seçək elə bir yeri. İstirab olmasın, zülüm olmasın. Olmasın sərhəddi, topu, əskəri. Ayrılıq olmasın. Ölüm olmasın. Açılsın eşqilə, güllər, çiçəklər. Yağışdan sevginin qoxusu gəlsin. Uçsun kəpənəklər, gəlsin böcəklər. Baxdıqsa adamın yuxusu gəlsin. Bu yerdə can verən sevgimiz ki var, o yerin tanrısı Allahı olsun. Orada sevgi olsun, ən ali şuar. Sevənlər sevginin məddahı olsun. Qalsın bu yerlərin adamı burada, dövlət arzulayan ev güdən olsun. Gəl o yerə ki, sevginin orada, evlərin təməli sevgidən olsun. Hamıya sevgiləyə arzulayıram. Çünki dünyanın həqiqətən sevgi xilas edəcək. Mütalib özü sevgi möcüzəsidir. Çox gözəl olsun. Təşəkkür edirəm. Qalib, sən sonra söhbət edirəm. Sözü Leyla xanım, Leyla xanım. Sözü Leyla xanım. Baba şirketti. Müsaadet müəllimi təbrik edirəm. Mütalib müəllim, sizlə dostluğumuz səmimidir, əbədidir. Siz həqiqətən insanın dar günündə də lazım olan anda həmən oradasınız. Yəni, çox şeyi burada hamıya demək istəmirəm. Həmişə yanınızda olub, sözü ilə bir ata kimi, bir qardaş kimi İnsanı sıxıntıdan qurtaran bir insandır. Təşəkkür. Mən də hamı kimi Allahın möcüzəsini siz arzu edirəm. Çox istəyirəm ki, gözünüz görsün. Onsa da siz bizi görürsünüz, hiss edirsiniz. Gözü görən insanlardan daha artıq duyursunuz bizi. Çox böyük uğurlar arzu edirəm sizə. İnşallah axarıncı olsun kitab mərasımız. Çox təşəkkür. Leyla Hanım, sağ olun. Yorulmayın. Bir alışın. Söz, başlaşmanın, Mütalib'in ailesi olsun.
Mehman Mervin İsmailoğlu'ndan sonra Babeş Nuriye. Emre Tuna. Her birinizi sağlayacağım, Allah her birinizi korusun, her birinize uğurlar dileyelim. Ben bayağı söz demesem de benim sözümü Melahat Hanım dedi. Teşekkür ederim. Sağ olun. Mutalip Mermin İbrahim. O kadar seviren bu insanı, onun varlığına hesap yaparlar, dostluğuna hesap yaparlar, korunluğuna. Ve bizim birbirimize en güzel parolumuz ise emoğlunu. Allah seni korusun. Öpüyorum seni. Sen Mermin, çok sağ ol. Sen Mermin Mermin, şaire buyur. Şair olsanız da bakma. Buyur kadın. Uzun danışmayacağım. Herkesi selamlıyorum ve mütalip kardeşime sevgin adlı şiirin sözlerini vereceğim. Ne yaxşı sen bana zeng eləmişsən. Bilirsən ne kadar garipsəmişdim. Küsur axtardığım o yüzdən, mindən, milyonlar içində sən istəmişdim. Bir zənglə qəlbimə sevinç gətirdin. Xəstəydim. Umduğum nari unutdun. Qəlbimdəki qışı birdən bitirdin. Həsrəti əridim. Qara unutdum. Bircə kəlmə dedin. Alo. Sevindim. Qonlu gecəmə ulduz dağında. Sənin qəhrəmanın bu gecəməndim. Benim şahsadem sen. Güzel nalıdır. Uğurlar götürün. Kızım çok sağ ol. Bu meclisin her şeye gelmesinde, ne bunun bu dostlarımla yığılmasında, mehsusu hizmeti olan hamımızın azizi, Vüsal ağayla sözünü, güzel şairi, güzel şairi. Çok değerli insanlar. Çok sağ ol Balayan Merdem. Ben de bütün güzel dostlarım. Salamlayıram, teşekkür ederim geldiğiniz için. Var olun. Mütalip kardeş, ne diyeyim, hamı tərifledim. Ben bir mütalip. Biz bir adamı, yani günde görürüz, danışırız. Allah onun canı sağ olasın, değerli kardeşdir. Bir sözden deyim, dost kalbi, dost üçün bir sığınacak. Öpüp sıkmak gerek qadir elleri. Zəhmətdən yorulub, qırılmayacaq bizi birləşdirən dostluq edəri. Var olun. Çok sağ olun. Teşekkür edirəm. Məclisimiz 5-6 dəqiqə sona çatır. Bu məclisdə Emre Hanım bir dənə çıxış elə. Emre Toran Aslanxanlı bizim ablamız. Çıxış eləməsə sonra qırmına düşərəm. Buyurun. Bu məclisi sözü götürür. Bu ismarı da öyle. Şey olma. Bildi de bu ne yazdı? Bu iki oğlan birinci müharibənin qazisi mənim elinin sayılır. Bir dağın o yüzünde onlardı, bu yüzündə mən. Qubatlı mən Cəbrailin, bir dağ ayır bizi. Ne geldin bize? Bu kadar değerli bir insandı. Allah Allah diye xanımlar dedi, çıxış edilir dedi. Bir möcüzə göstərsin, gözlər açılsın. Mənim arzum bundan artıq ola bilməz. Vüsal bəyə çox təşəkkür edirəm. Vüsal mütalibin qardaşı yox. Elə bir ki, onun bir cür əkizlər deyirlər, əkizlər deyirlər. Bunlar ürəkləri birdir. Döyülən ürək birdir. İstilikləri də birdir. Harada görsəm, mən heç vaxt Vüsalı tək görməmişəm, mütalibin qolunda. Allah onların qollarını həmişə birgə eləsin, möhkəm eləsin. Mütalibin də Allah möcüzə yaratsın, gözlərinə işıq versin. Onun məclisi verir, özüm mən eləyəcəm mən. Tərcüm mən çəkəcəm, tək olsun. Hamı mütalibin üzündən öpür, bu da onun yerisini başına öpür. Çok sağ olun, Emre Hanım. Bu kitabın, bu bir udumlu kişinin araya şey gəlməsində xidməti olan, birbaşa deyim bu kitabın çapına, birbaşa köməkli eləyən və çap eləyən gənc şair dostumuz, istedadlı şair, istedadlı dost, istedadlı insan, insanlığında da istedad lazımdır, valla. Əli Musaoğlu gəlsin. Əli Musaoğlu gəncdir, amma bu gəncin ürəyi, səxavəti genişdir.
Dostum, buradan desem ki, bir iş görəcəyim sənə. Əli, sağ ol, mütəllim razı öz adına deyirəm ki, bugün insanların bir-birisinin əziyyət çəkməsi böyük bir dəyər. Buyurun. Mən də hər kəs salamlayıram. Mütəllim qardaşımı təbrik edirəm. Mütəllim üçün iştəb yox, üçün iştəbə çıxana qədər bol-bol hücudu arzulayıram. Çünki bugün üçün də biz mədəbiyyatı oxuyan yoxdur. Mən hər bir yazara oxuc arzulayıram ki, oxusunlar ki, bizim də kədəbiyyatımızda kimlər var. Bir daha sənə təbrik edirəm, qardaşım. Təşəkkür edirəm. Əziz dostlar, bugün bu məclisdə mənim rəhbərim olduğu Yol Jurnalı kollektivi də var. Yol Jurnalı hər ay çıxır. Biz Azərbaycan Jurnalı ilə Ulduz Jurnalı ilə yarışırıq. Onlar dövləti pul hesabına çıxır. Biz isə öz hesabımızı. Sizin kimi gözəl yazarların hesabını. Dünya dəyişir. Bu dəyişən dünyada biz öz yerimizi tutmasaydık. Yenə bizim belə qırarda saxlayacaqlar. Mən bayaq qeyd elədim, dünyanın içinə baxın ki. Cami hamısı vaxtını yazılar birində təhlükə çirmək canı atırdı. Bugün hamısı hazır kitaba gəlir. Bax, səbəbi axtarmaq lazımdır. Sən şair deyilsən sən. İstəyirsən, prezident sarayında təhlükə çirmək, komunizmi təhlükə. Sən şair olmalısın, deyilsin. Şeir yaza bilməlisən. Ona görə deyirəm ki, bir-birimizə dəstək olay, bir-birimizin hörmətini sağlayıq, kitablarımızı alayıq. Toy kimi bir şeydir də. Bir sənin toyundur, salın mənim toyumdur. Bir daha sizə təşəkkür edirəm. Kim çıxış eləmək istəyirsə, 2 dəqiqəli, vaxt var. 1 dəqiqə, Ümmət müəllim, qardaş gəl bura. Bu Azər kitabın rəhbərinə də dərin təşəkkür edirəm ki, həqiqətən. Böyük ürək genişlik göstərir, böyük dəyər verir. Azərbaycanın bu qəhrəman oğluna, veteran oğluna, gözəl şairinə. Salam. Necə deyirlər, çatışmamaq, çatışmamazlıq deməyir, ilahinin vermədiyi bir səlahiyyət mi deyək, nəsə bir imkan mı deyək. Allah bu qardaşımızı göz görməsindən, məsələn, belə deyək də, tutaq ki, zəif göz görmə işığı az verib yaxınlamır, amma ürəyinə çox böyük işıq veribdir. Mənlə bunu sağ tanış elədi. Gördüm, bunda nəyəsə var, arada da qəşək fikirlər var ki, yəni bundan yan keçmək olmur, bunu qoyasan, bunun yanından ötüb keçəsən, dedim, bəri bax, sən bizdən çox hissiyyatlı adamsan, özünə dedim, sən elə düşünmə ki, sənin yazdıqların heç nədir, sənin yazdıqların həqiqətən dəyəri var, çünki bu, gözdən biraz o, necə deyirlər, əzəl insanlar daha çox hissiyyatlı olurlar, daha çox hissiyyatlı olurlar. Faiz yanında, yaradıcılığın da əsas məqzində oturan şey hissiyyatdır. Əgər hissiyyat yoxsa, sən heç bir şeyə yaradı bilməyəcəksən, boş şeydir. Hökmən səndə hissiyyat olmalıdır, daxildə hissiyyat olmalıdır ki, o hissiyyat sənə. Yəni, bu adamda həmişə təhlükə hissi var. Yıxılaram, nə bilim, nəsə başıma iç gələr. Yəni, bunlar daha çox dünya ilə necə deyir, təmasda olan insanlardır. Və bu təmasda olanda da o təmas yaradır. Şair yazıcı elə bilin ki, o bax bu qışın günündə dən axtaran sərçədir. Düşüb o budaqdan, bu budaqdan, orada axtarıb, nəhayət bir yerdə bir şey tapır. İndi, əsas da məsələn, şairə yazır olmayan hamısı belədir. Yəni ki, mən belə düşünürəm, müşahidə edir, görür, götürür, alır, yaradır. Əsas məsələ yaradıcılıqdır. Yaradır bu adam, onu gördüm mən. Buna uğurlar diliyirəm, bu qardaşımıza. O iki dalda müharibə veteran olurlar, yəni boş deyir. Bunları heç eləməyiz, çünki hər birimizin vətən qarşısında istər qadınlı, kişili hamımızın borcumuzdur ki, vətən daradışanda onu xilas edir. Çünki bu bizim böyük bir süfrəmizdir, o süfrədən hamını çörək yeyir. Sağ olun, təşəkkür edəm. Dostlar, indi bizim limit tutarım tədbirim. Amma mütəllim mənim dedi, burada Nəsibə xanımla Cavid bəyin. İkisi də gəlsin bura, ürək sözlərini isim. Sonra Gürlar xanım. Nəsibə xanım, Nəsibə xanım. Allah bizə nəsib elədi ki, səni gördük. Oxucusuyam, Facebookdan dostuyam. Mən burada söz nəhənglərinin yanında heç nə deyə bilmərəm. Sadəcə mütəllim,
Suretin gördükdə la. Ay dən, o da düşdü lan buna da. Suret halın görən, suret xəyal eylər məni. Allah sənə ömür versin. Bundan sonra da arzulayıram sənə. İnşallah daha yaxşı yerlərdə görüşərik. Nəsibə xanım, çox sağ olun. Davi, buyur qardaş. Nəsibə xanım, çox sağ olun. Bax, belə ürəkdən çıxış eləmək lazımdır. Sevgi ilə baxmaq lazımdır. Gör, şey belə gəldi. Hamı salam verin. Yeter bir şey. Davi, çok sağ olun. Aziz dostlar. Hamınıza teşekkür ederim. Sizin hamınızı bir daha burada görmenin çok adam. Meclis tamamlanır. İndi çay dəstgahında birbirimizə sözlər deyə bilərik. Sözü səbəbkara verirəm. Müsalif, bu dostların hamısının adına səni təbrik edirəm. Səni təbrik edirəm iştahına görə. Səni təbrik edirəm bu bağlı işğaldan azad olun. Səni təbrik edirəm gözəl insan olduğuna görə. Öpürəm səni, buyur, söz səni. Bir şəkil çəkdirəm. Mən hamınıza salamlayıram. Hamınıza xoş gəlmişsiniz. Mən sizin sədaqətiniz, etibarınız qarşısında baş əyirəm. Var olun. Allah hamınızı saxlasın. Hamınıza uzun ömrü, əsas həyatlar vacib olan can sağlığı arzulayıram. Yəni gələn ayaqlarınız ağrımasın. Siz mənim çox diqqətli dostlarımsınız. Mənə çox çox yaxınsınız. Mən bu kitabın Bayar müəllim sabahladı. Bu kitabın ərsəyə gəlməsində yaxın dostumuz Əli Musaoğluna mənim ürəyim, mənim canım, mənim həm anam, həm bacım, həm qardaşım, həm bibim, xalam, günah ümmi, Sevil xanıma. Nənə qaldı dinləsin. Canım. Bir nənə qaldı dinləsin. Nənə də səni deyil. Nənə olanda nəyəcəkdir inşallah. Həm də tüm günü yol boyu danışa getdiyimiz güzel qardaşıma təşəkkür edirəm. Olar mənim. Hamısının əvəzində mən sənə qurarım. Nə qədər borcum var. Hamısının əvəzində mən sənə qurarım. Daha mı yəni öpürsün? Özümün nə gözəl qardaşını öpdün, onu da sən öpürsün. Bütün kimisə təbir edir. Baba, üzr istəyirəm də, sənə söz verən mənim, yəqin burada sabah. Xanımlar bu qədər görüşdük, Baba gəlici. Buyur, mən də sənə özlərim, o gündən olacaq. Allah sizləri var, əzizlərim. Sağ olun, əzizlərim. Sağ olun.